Ay Sevinç xanım, bugün burada neler baş verəcək? Maraqlıdır mənim üçün de. Çünkü ben o hadisəni bir az da olsa izlədim. Sən sakit dur. Sən dünənlərim xalqın evini yıxdın qoydun ora. Ne danış? Mətanətlə Müzəffərin evini yıxdın qoydun. Mənlik deyil, xaçı. Elə sənlik idi. O. Getdin qızı öyrətdin dalda da mətanəti. Mətanət götür görün mikrofonu. Səni Sevinç öyrətmədi. Mətanət, mən sizi öyrətdim ki, ya, Müzəffər müəllimlə ailə həyatı qurmuyun. Mənim nəyimə lazımdır? Sən cümləni indi elə deyirsən ki, cümləni sən mətanət o formada deməmsən axı. İndi mətanət biləcəyi söhbət kimdən gedir, məndən gedir. Buyur. Yox, Sevinç mənə heç bir söz deməyir. Necə heç bir biz söz biz yola gedirik, yol, evə gedəndə başqa söhbətlər edirik. Biz tamam başqa müşahidiyyat yox. Az, mən uşağı oxşuyuram. Biz evə gedirik, başqa söhbətlər eləyirik. Həqiqətən də başqa şeylərdən danışırıq. Buradan çıxırıq, bu söhbət burada bağlanır. Öz söhbətimiz eləyirik. Heç Müzəffər söhbəti ümumiyyətlə olmur. Heç pilləkənləri düşəndə də ümumiyyətlə o söhbətlər olmur. Tamam başqa şeylərdən danışırıq. Mətən, Sevinç. Ay Sevinç, əzizim. Sən istəyirsən qızıldan don geyin. Yox, mən heç bir şey ona deməmişəm. Qızıldan don geyin, mən sənə inana bilmərəm ki, siz yol gedəndə başqa şeydən danışırsınız. Başqa şeydən danışa bilərsiniz. Ola bilməz ki, 4 saat, 10 dəqiqə burada gedən söhbət, o boyda qırğın qiyamət söhbətlər, bütün ölkədə az qala cəmaatın çoxunun əksəriyyətinin danışdığı söhbətdən siz yol gedəndə bir-birinizdən danışmayasınız. Yox, axı, bir ani deyil. Olaraq deyirəm, bəs salam. Hə, nə, ani olaraq. Bir kəlmə bəsdir də, elə, ani bir kəlmə lazım deyil. Yox, ani o cür nə yox, Zaur. Yəni, mən dedim ki, ürəyincədirsə, bir dəqiqə, mən deyirəm ki, ürəyincədirsə, mənə elə gəlir ki, Müzəffər bəylə mətanətin işinin alınmamasının səbəbkarı sən oldun. Mən heç xəbərim də yox idi ki, bu adam ona tarif düşündü. Sonra gəlmişəm. Davuda verən mikrofonu zəhmət olmasa? Əksinə, mən istəyirdim ki, alınsın. Zaur müəllim. Bilirsiniz niyə görə? Mən istəyirdim ki, alınsın. Mən danışmaq, siyah xanım imkanı vermir, mən danışacağım. Ay oğlan, bir təyədə qayam. Niyə danışıram, siz sözünüz... Bərba, bizi çəkiliş aparırdılar burada. Efirdən sonra, müsahibə götürürdülər. Nə maddi marağın var ki? Sən Mətanət xanımı gözləyirsən, çəkilişdən sonra qol boyun gedirsən. Niyə qoymursan xoşbəxt olmağa? Davud da danışan, indicə siz gəlirsiniz, Zavur müəllim. Deyirsiniz, nə qaydınız ki, bu Həbib kişiyə talib çıxmadı. Mən heç nə. Mən elə demədim, mən elə demədim. Mən oraya yaxınlaşanda, Həbib kişi, bir saniyə Fatimə. Mən oraya yaxınlaşanda, Həbib kişi mənə dedi ki, belə bir işarə göstərdi. Qulaq az, qulaq az. Belə bir işarə göstərdi. Sən bilirsən, mən nahaq danışan adam deyiləm. Bilirəm, qurban olum, Zavur. Bax, belə bir işarə göstərdi. Belə bir işarə göstərəndən sonra da işarə elədi ki, Davud öyrəndi ki, o yox deyəcək. Bunun bu ailə qurur, üzr istəyirəm, sözünü desin. Amma o qadının Müzəffər kişi bugün aqsaqqalımızdır, buranın gülüdür, yaraşıqlı bir bəydir. Mən bugün onun gəlməməyinə çox təsvirlər elədim. Mən də. Bəlkə işi var gəlməyib. Xeyr, mən çünki o insandan mən həzz alıram, onun aqsaqqalığına görə. Səhər-səhər mənlə bir saat WhatsApp-la danışırıq. Deyir, Davud, bilirsən nə tərdi, nə dini. İndi əmək insandır, dərdini dağıdır. Mən də təkəm. Bəqrar Həbib kişi deyir ki, evdə tək. Vallah, mən evə qadın bıraxmıram ki, evimi yığışdırmağa. Ay Allah, zamkran yeriləcək, mən aparıq tutturacaq. Ağlayıram, qorxuram, qadınlara inamım. Bilirsəm nə tərdi, Zavur müəllim. Aha. Bax, Adicə, mən əsəbləşirəm, nervlənirəm. Həyat mənim həyatım deyil, mənim həyatım sönüb. Ölüm istəyirəm Allahdan. Ona görə ki, Zavur müəllim. İnsanlar, nə bilim, nə var xanım, səsini sırp kəs. Ona görə insanlar cürbəcürdür. Nəvər nə söylüyordu ki? İnsanlar çiş südəmir. Ay efir qarşısında oturan insanlar. Dürüst olun. Bugün evlənir ailələr, sabah boşanır, uşaqlar bədbaxt olur. Sabah da onun uşağının başına gəlir. Məni qınama. Mən Allahıma, Allahıma yaxınam. Bilirsən, insanlar ev yıxmaqla məşğuldur. Kişi olsun, qadın olsun. Ev tikin, ev yıxma. Mən bu efirə gəlmək istəmirəm, sizə görə yox. Bu ya artıq mən yaşaya bilmirəm.
Ma ölüm lazımdı. Davut, yaxşı, bu kadar depresif hallarda danışma Ginan. Eyleş, böyle şeyler danışma. Ben özümü asıl öldürmeye de başladım. Davut. Tokat öldürmeye de Davut. Güllerinin kavağına gitme. Bedenim ölsün. Yaşam. Davut. Ben ölmüşsün. Orada ne danışırlar? Ben başa düşemiyorum. Sen yerden ne danışırlar? Kimlerdi danışan? Birden operatörler göstersin bana bu planı görürüm. Nedir? Münevver Hanım ne söyledi ki? Ha Münevver Hanım? Ne söylediniz ki siz? Zar yaxşı işitmedim. Ne dediniz? Deyirəm siz nəsə dediniz mi? O dedi ki Münevver Hanım. Yok sadece biz elə böyle bakırdık da hamı kimi. Vessalam. Xəstə yerində ona buna bakır. Görüm kim necə reaksiya verir. Mən bir söz deyim, faktı deyirəm. Qoy məni tutursunlar, qoy öldürüm. Mənim polislərdə 27-ci polis bölməsi, 6-cı polis bölməsi, 43-cü. Həqiqətləri ərzəmi yazmışam məhkəmə. Məsələ çağırır qadın məni. Boşanmışam. Günahı var boşam. Deyir ki, aya, gəl özlə, gəl bu uşağın toyuna. Mən o toyda gedir, nə deməliyəm o uşağın? Deyəcəm anam budur. Məni düzgün başa düşüm. Qururumuz olsun, namusumuz, qeyrətimiz olsun. Biz gərək yaxşı yol görsədək, insanları yıxma. Əyləş, hirslənmə Davud, hirslənmə.